təbiət dəht bilən qanan olaydı, həyat qutaraydı dünya qəmindən, qabaqları görən divan olaydı. Bir anəyə bənzər harda qəm olsa, dərdə həmdəm olmaz, ağlım kəm olsa, uya, dərd, bir də ki, sağcan olaydı. Gəzdiyim yerləri istər ürəyim, açıla baharım, yetə diləyim, qızıl gül yastığım nərgiz döşəyim, lalələr üstümə yorğan olaydı. Əzaflı indi açar söz sənətindən, təbib dərmanından, göz sənətindən, hər usta danışar öz sənətindən. Mən istərəm, həmin, sağ ol, var ol. Məclis, toyşan olaydı. Sağ ol, sağ ol, var ol. Əgər təbiətin səyrinə çıxsan, can, can, ey can. Əgər ey təbiətin səyrinə çıxsan, ətirli günlərdən dər qarabağda. Yaşa. Yaşa, yaşa. Payız kövrəldəndir bahar coşduran, məni sərt eyləyən qış da gözəldir. Ürəyin daşdı mı demə ay insan, duymağı bacarsan daş da gözəldir. Bir gözəl çıxanda çəmənə, düzə, fikir ver yanağa nəzər sal üzə. Gözəllik baxar mı əyriyə, düzə, demə ki əyridir, daş da gözəldir. Zəlim xan olmasın nə ah, nə aman, ağrıdan ağlamaq yamandır, yaman. Sevincin qəlbini dolduran zaman, yanağından süzülən yaş da gözəldir. Könlüm keçir Qarabağdan, könlüm keçir Qarabağdan, gah o dağdan, gah bu dağdan, axşam üstü qoyulur.